Aktyor, şovmen, senarist, parodist, ifaçı Fəqan Məmmədov bir ilkə imza attı. Xalqın sevimlisi olan Fəqan daha bir müjdəni verdi. 21 sentyabr ölkəmizin bir nömrəli sarayı Heydər Əliyev sarayında gülüş bombardımanı. Fəqan Məmmədovun təqdimatında stand-up show gəlir. Hər mövzuya toxunuram. O hər öz payını götürür da oradan. Bir şey ki, mən özüm məşq edirəm bu ssenarilərimi, bu başıma gələn hadisələri. Gözüm gülürümsə, mən bilirəm ki, yəni tamaşaçı yəni gülüş qəhqəhəsindən boğulacaq. Biz bəzi stand-uplarda görürük, ya istər söyüşdə olsun, ya tənqiddə. Tənqidlərdə təhqirlər formasında olur, amma sizdə bunu heç vaxt görməmişik. Bəli, çünki görməyəcəksiniz. Ümumiyyətcə küfürlə stand-up yumorun tükənən bir, yəni söz tapırsan, senarimin yoxdurmu, yəni o qədər söyüşə keçəsən. Ona görə, amma küfürsüz stand-up və belə güldürmək, mənəmin söz olmasın, şaqqıltı ilə, yəni heç bir küfür olmadan güldürmək çətin məsələdir. Mənim işim yəni ağırdır. Amma qurbanım Allah heç bir bəndəsinə daşıya bilməyəcək yükü vermir və hər kəsdə öz hekayəsinin baş qəhrəmanı, stand-upçı müşahidə eləməlidir. Yaxşı şeyləri yadda saxlayıb, onun üzərində işləyib tamaşaçıya çatdırmaq lazımdır. Bəs Fəqan Məmmədov özünə rəqib görür bu aləmdə? Mən filan kəsəm, o filan kəs belə şeylər, yəni bu mən heç yaraşdırmıram yəni. Amma mən də özümə heç kimi rəqib görmürəm. Bəs stand-upçı parodiyanı etməyə bacarmalıdırmı? Siz necə düşünürsünüz? Əlbəttə, yəni ümumiyyətcə bax bizim qardaş ölkədə də yəni bax Cem Yılmazamızı tanıyırsınız. Nəyə deyir? Yəni təqlid becərəmiyorsan git. Parodiya stand-upda mütləq lazımdır. İndi kimsə parodiyanı bacarmır, stand-up eləyir, yəqin ki, bir tər yola verir də. Yəni onu tamaşasız var da, mən bir söz deyənmərəm. Amma yəqin ki, tamaşasız da mənim başa düşəcək. Parodiya mütləq lazımdır stand-upda ki, bəlkə də bir 50-dən çox səs keçidlər eləyirəm. Böyük, kiçik, uşaq, nənə, baba, müəllim, ağsaqqal, istər müğənnilərin səsi ilə danışma, bəs-əla-bəla. Biz bilirik ki, siz 2 dəfə Nizami Kino Mərkəzində böyük bir konsert keçirdiniz və ilk dəfə olaraq stand-upçılar arasında Almaniyada konsert verdiniz və hətta indi Heydər Əliyev sarayında konsert. Necə bir hissdir bu uğurlar? Valla mən birinci növbədə Allahıma şükür edirəm və məni baba ölkəmizin bir nömrəli sarayı Heydər Əliyev adına saraya gətirən bütün sevənlərimə, xalqıma dərin təşəkkür bildirirəm, minnətdarım bildirirəm. Yəni bəli ki, stand-up'ım oldu Nizami Kino Mərkəzində və hər iki stand-up'ım kino teatrda yayımlandı. Bir həftə çəkir, deyirəm, hava savası qızı, məni qurumumuzla. Deyir, biz elə bir məlumat gəlib tapmıyor. Mən özümü qardaş, mən də inandırırım. Sonradan Almaniyanın Köln şəhərində təşrif aldım və Böyük Sarayda stand-up konsertim oldu. Bugün də Almaniyanın Köln şəhərində. Hanı bəs bu cəmaət? Hətta növbə də qanlar var, analar yok, yeter de buna. Sonra alıp çəvrəni. Zaten Nizami Kino Mərkəzində artıq yer olmurdu, yəni tamaşaçıların bayırda qalırdı. O nöqteyi nəzərdən həm də sevənlərimin tələbatı çox olduğuna görə belə desək, Heydər Əliyev adına sarayı elə məsləhət bildik. Sonda Fəqan sevənlərinə üzünü tutub çağırış elədi. Heydər Əliyev adına sarayda sizləri stand-up konsert proqramına dəvət edirəm və bütün izləyicilərimə, bütün tamaşaçılarıma səslənirəm. Vallahi qırğın olacaq, qırğın. Elə bir mövzular var ki, balayıb, gülməkdən ağlayacaqsınız toba. Amma mən söz verirəm burada. Fəqan bəy, məni çağırmayassan, yeş oğlansan, ləyəqin olsun. 21 sentyabr ölkəmizin bir nömrəli sarayı Heydər Əliyev sarayında gülüş bombardımanı. Fəqan Məmmədovun təqdimatında stand-up show gəlir. Biletləri iTicket saytından əldə edə bilərsiniz. Tələsin, yerlər məhduddur.